Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirəm ve rəylərdə öz fikirlərinizi bildirmenizi unutmayın. Müğənni Damlanın məşhur Mən Razı klipi YouTube'dan sildirilib. Azinformas xəbər verir ki, bu barədə ifaçı özü paylaşım edib. Mən Razı adlı mahnımız YouTube kanalımızdan sildirildi. Saxta blokla mahnımızı bağladılar. Uğurun zamanını gecikdirmək olar. Amma əsla qarşısını almaq mümkün deyil. Zamanınızı və pulunuzu daha səmərəli istifadə edin. Sizə lazım olacaq. Bu qədər aciz olmayın. Qeyd edək ki, ekran işini 5 milyona yaxın insan izləmişdir.